var Alazya'da çok güçlüdür. Komandır meydana çıkıyorlar indi ve istikametle demeli üst tutacak kapıya. Yani maraqlı qarşılaşma ümidleriyle bu oyuna getdiyi başladı Inter. Fuad Bayramov Inter'da kaldı. Derlis Nizami Hacıyev. O daha bir qəbələlidir. Sabiq Nizami'nin zərbəsi. Ve erken hesap aça bilərdi Inter. Acaba görsen vizual olarak aldanır. Bucaq çok itiydi. Ama aslında zərbəsi pis alınmamışdı. Uzaq güncüdə nişan alırdı. Belə vəziyyətlərdə necə vurmaq lazım? Səsini elə də vurdu Nizami. Kasası geri addım atır. Çıxmır üstünə. Zərbə və top kapı dilindən qayıdır. Zeç və gol! 1-0 qəbələ hesabda irəliyə çıxır. Yetirir Abbasın. Buradan zərbələri var. Zirəyə də təxmin olmaqdan gol vurmuşdu Nizami. Derlis. Bekveskili top gözləyir. Derlis çevrilib zərbə indirdi. Bizatoslu ikinci. Bizatoslu'nun göstərişləri. Topu az qalib. Maliyaya. Inter az qalib hesabı bəbələşdirəcəkdi. Məsələdə bax fikir ver. Fikir verin dinləyicilər. 50 oyun var idi deyəsən. Çox təhlükəli vəziyyətdən Inter futbolçuları Bayramov yaralana bilmədi. Ve buyurun elə Inter dərhal izi başlayan kimi cümə geçir. Təhlükəli bir vəziyyət yaralıb. Inter hesabı bərabərləşdirmək yaxındır ama göz fikir verir. Nizami az qalar. Budur. Bax budur məsələ. Budur əsas bir məqam. Ve bu da hücumun davamında. Burada Rəşad Sadiqovun geri ötürməsi, geri pasında Bizatoslu'nu topa nəzarəti itirdi və Mezakolli az qalı hesabı açacaqdı. Çox təhlükəli bir vəziyyət idi. Təkrar da yenidən baxın. Yalnız biraz baxılası bir andır. Baxın, ayaq sürüşdü. Bizatoslu'nun da Mezakolli'nin zərbəsi güclü alınmadı və burada Nizami özünü çatdıra bilmədi. Mezakolli ilə bağlı bizdə nə baş verirsə. İnşallah hazırda Zetsə qarşı. Onu çağır ama sıyrılır. Başla zərbə kapı tiri ikinci dəfə Rəşad Eyyubovun fərqlənməsinə imkan verir. Sezar Mezakolli. Zərbə qapı. Buradan zərbə sol ayaqla. Bu zərbə sol risk eləmədi dikkat edirdin doktor. Yumruğu ilə. Burak Ustan yaxşı görünəcək topun gəlmə istiqaməti. Bir gol var. Abaseynov yaxşı keçdi iki rəqibini. Abaz ötürməsi hesabı bərabərləşdirmək olar. Mezakolli. Meza. Çox gözəl imkan idi. Demək olar ki, faktik olaraq penalti vururdu. Bomboşdu. İstədiyi əslində uzaq güncələ sabahlı şəkildə göndərməyə çalışdı. Futbolçu topu ama dəqiq deyil. Daha təkrarda da gördük. Yox, bu da alınmır. Məvacı bitirmək olar. 1-0 hesabı ilə.